Əkbər Qocayev, Tanrının Ərməğanı 1923-cü il mayın 10-da qədim Azərbaycan torpağı Naxçıvanda, keçmiş Puşkin küçəsində, dəmir yolçu Əlirzə kişinin ailəsində mavi gözlü, sarışın saçlı bir oğlan dünyaya gəldi. İzzət ana və Əlirzə kişi imanlı adamlar idi. Ona görə öz övladlarına müsəlman aləmində geniş yayılmış və müqəddəs hesab olunan Heydər adını qoydular. Heydər həm də İzzət xanımın cavan yaşlarında dünyasını dəyişmiş qardaşının adı idi. Onda hələ heç kəs bilmirdi ki, bu körpə 20-ci əsrin dahi şəxsiyyətlərindən, dünya siyasətinin nəhənglərindən biri olacaq. Heydər 20-ci əsrin ikinci yarısı üçün Ulu Tanrının Azərbaycan xalqına bəxş etdiyi ən böyük ərmağan idi. 20-ci əsrin əvvəllərində erməni vandallarının törətdiyi vəhşiliklər bu ailədən də yan ötməmişdi. Heydər Əliyevin bacısı Şəfiqə xanım Əliyeva, Mənim Anam kitabında ailələrinin 1918-ci ildə üzləşdiyi müsibətləri çox təsirli şəkildə belə təsvir eləyir. Ermənilərin Zəngəzur torpağına olan təcavüzü Anamın Ömür kitabında gənclik xatirələrinin ən acı səhifələrindəndir. Öz torpağından didərgin düşənlər Naxçıvanın ətrafında olan kəndlərdə, Qazançı, Işıqlar, Cəhri və Cilan kəndlərində məskunlaşırlar. Atam Əlirzə və anam İzzət xanım Naxçıvana gəlirlər. Lakin anamın çəkdiyi müsibətlərin hamısından dəhşətlisi, cömərtlikdən qaçarkən yolda gördüyü mənzərə olub. Çox sevdiyi, gözəlliyi, boy-buxunu ilə öyündüyü 23 yaşlı qardaşı Heydərin ölümü onu sarsıdıb. Anamı qaçqın düşmək ağrısından daha çox sevimli qardaşının ölümü yandırırdı. Düz 15 il anam bacı qardaşlarının sağ olub olmamasından xəbər tuta bilməyib. Anamla atam Naxçıvanda məskunlaşdıqdan sonra üç qardaşım, mən və bacım dünyaya gəlmişik. Həyatı dərk edəndən anamın gözlərində kədər görmüşəm. Atam dəmir yolçu idi. Səhər yedib axşama kimi çalışır, öz halal qazancı ilə balalarını böyüdərdi. Zəhmətkeş, dinc ailəmiz olub. Anam erməni kəlməsinə belə nifrət eləyərdi. Çünki ermənilərin onun ailəsinə vurduğu zərbənin acısını çəkmək asan məsələ deyildi. Elə buna görə də yaraşıqlı, mehriban baxışlarından həmişə hüzün və küskünlük boylanardı. Bacı-qardaş itkisindən doğan hüzün. Heydər belə bir mühitdə, ata-ana, qardaş-bacı nəvazişi ilə böyüyürdü. İzzət ana sanki nakəm qardaşının ətrini balaca Heydərdən alırdı. Uşaqlıqdan dərin zəkası, ağıllı və məntiqli danışığı ilə yaşıtlarından fərqlənən Heydərin məktəb illəri də çox maraqlı və məzmunlu keçmişdi. Xasiyyəti, davranışı, düşünmə tərzi, məntiqi, səmimiyyəti və düzlüyü, eyni zamanda ciddiliyi və prinsipiallığı, parlaq istedadı, həm də çəkdiyi gözəl rəsimlərlə, öz fəaliyyət dərnəklərində oynadığı rollarla həm yaşıtlarından fərqlənmişdi. Hələ erkən yaşlarından həm yaşıtları onu özlərinə rəhbər bilirdilər. Bir vaxtlar müəllim olmaq istəyirdi. Naxçıvan Pedagoji Texnikumuna da bu məqsədlə daxil olmuşdu. 1938-39-cu illərdə buranın tələbəsi olan Heydər Əliyev özünə çoxlu dostlar qazanmışdı. Oradakı müəllimlərin simasında sonralar müəllimlik peşəsi haqqında belə söyləmişdi. Müəllimlik çox şöhrətli bir sənətdir. Həqiqi müəllim olmaq cəmiyyət üçün doğrudan da çox qiymətlidir. Pedagoji texnikumu bitirdikdən sonra 1939-41-ci illərdə Bakıda Məşhur Sənaye İnstitutunun memarlıq fakültəsində oxudu. İkinci Dünya Müharibəsi başlandı. Təhsili yarımçıq qaldı. 1942-ci ildə Naxçıvana çağırıldı. Bir müddət Nazirlər Sovetində şöbə müdiri işlədi. Arzusu memarlıq olan Heydər Əliyev bir daha memarlıq işi ilə məşğul ola bilmədi. Amma öz xalqının və ölkəsinin ən yeni tarixinin, müstəqil Azərbaycan dövlətinin baş memarı oldu. 1944-cü ildən etibarən Dövlət Təhlükəsizlik Komitəsində çalışmağa başladı. Sovet dövlətinin zəhmli, sərt strukturlarından olan dövlət təhlükəsizliyi orqanlarında işləmək çox da asan deyildi. Sərt və amansız müharibə şəraiti, müharibədən sonra tüğyan edən Stalin repressiyasının yeni dalğası gənc çekistin həyatının ən çətin səhifələri idi. Azərbaycan təhlükəsizlik orqanlarında isti yuva salmış qeyri-millətlərin nümayəndələri, xüsusilə məkirli ermənilərlə belə şəraitdə işləməyin necə çətin olduğu təsəvvürə gəlməzdi. Lakin qətiyyətli, əzimli, dözümlü, fitri istedadlı, ən başlıcası cəsarətli və prinsipial olmaq nəticəsində o bu maneələri uğurla dəf edir, imkanı daxilində xalqın azadlıq sevər, dəyərli övladlarını qorumağa çalışırdı. 1949-50-ci illərdə Heydər Əliyev Leninqradda DTK-nın xüsusi ali məktəbində oxudu və oranı əla qiymətlərlə bitirdi.
Bakıya qayıdıb baş leytenant vəzifəsində xidməti fəaliyyətini davam etdirdi. 1954-cü ildə görkəmli partiya və dövlət xadimi, həkim və alim Əziz Əliyevin qızı Zərifə xanımla ailə həyatı qurdu. Bu izdivacdan iki övladı, Sevil xanım və Azərbaycanın gələcək prezidenti İlham dünyaya gəldilər. Qayğıkeş ana və qadın, nəcib qəlbli insan və görkəmli oftalmoloq Zərifə xanım Heydər Əliyevə səmimi ömürgün yoldaşı, mənəvi silahdaş oldu. 1964-cü ildə Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsi sədrinin müavini vəzifəsinə təyin olunanda artıq bu orqanın tərkibi milliləşməyə başladı. 1967-ci ildə Heydər Əliyevin komitə sədri vəzifəsinə irəli çəkilməsi ilə yad ünsürlərin burada hökmranlığına son qoyuldu.